покидая дом на краю твоей вселенной, умоляю только об одном. Дай мне забыть тебя, дай разлюбить тебя. Сны о тебе и грусть время стирает путь. Память смертельный яд, я без тебя распят. Çox sağ olun. Salam, salam. Salam. Adın nədir sənin? Mənim adım Baxışzadə Məhəmməddir. Arif Hüseynzadə adına 20 nömrəli məktəb liseydə oxuyuram. Məhəmməd neçə yaşın var? Mənim 12 yaşım var. Məhəmməd, çox gözəl ifa edirsən. Çox sağ olun. Bilirsən, bu sevdiyin bir nəğmədir mi? Məhəmməd çox ciddidir. Bu sevdiyin bir nəğmədir mi? Yoxsa sırf müsabiqə üçün hazırlamışdın? Yox, mən sevirəm bu mahnını. Sevirsən. Başqa hansı mahnıları sevirsən? Mən Muslim Maqamayevin Azərbaycan mahnısını. Aha. Sərgəli oxudu. Çox sərgəli oxudu. Həyəcan da yoxdur Məhəmməddə. Yox, yox. Dünya yedinə deyil Məhəmmədin. Həyəcanı hiss eləmədim. Axırda, lap axırda istəyərdi o kulminasiyada nəsə belə də, lap ürəkdən. Yəqin nəsə çaşdırdı. Burada çünki alqışlar filan beşmək. Amma Məhəmməd əməlli başdı, özünü səhnədə çox sərbəst. Məhəmməd, mən indən sonra səni Məhəmməd Karifey adlandıracam, olar? Bilmirəm kimi seçə bilər. O, artıq onun seçimi olacaq. Məhəmməd, məncə çox fikirləşmə. Çünki sən dinlədiyin musiqi, verdiyin enerjidə mən niyəsə özümü hiss etdim və çox istərdim ki, sən mənim komandama gələsən, amma kimi seçsən, sənə uğurlar arz edirəm. Mən sizin Xamozu sevirəm, amma mən Çingiz Mustafayevi seçirəm. Biz alışmışıq, biz öyrəşmişik, biz barışmışıq. Mustafayevi müdürüm. Məhəmməd Qarifey. Sənə ad qoydum. Məhəmməd Qarifey. Bizim Qarifeylə, gənc Qarifeylə görüşə bilərsiniz. Xoş gəldin. Görək səni hara kimi aparacaq. Görək səni hara kimi aparacaq. Biz hara kimi aparacaq. Kosmos, Yupiter, hara sənə gələcək sənlə. Baxarız. Çox sağ ol. Uğurlarsan. Ay valideynlər, biri biz uşaqlarımıza deyin ki, Çingizin komandasında güclü ifaçılar çoxdur. Edim Murad Əlçək da, deyirəm, dünən qalmaşım vurmuşdu mənə, bəsdir. Gözə getirəcək, yaxırdı mənə. Neyini məliyəm biz? Mən bilmirəm sizdə necə, mən öz iştirakçılarıma güvənirəm. Elə mən öz iştirakçılarımı da ən güclü sayıram. Zülfə xanım, siz hiss elədiniz. Zülfə xanım, neynirəmsə, hamısını yazır orada. Çingiz döndü, nə bir dönəndə güldü. Məhəmməd. Yaz, mən Gülümsərov, Şən Gülümsərov. Geri ən gözəl ifa eləyən olaydı. Spasiba. Mən stres durumda olanda mən həyəcanlıydım, amma sonra səhnəyə çıxanda həyəcan getdi. Mən bilirəm ki, siz istəyirsiniz ki, sizin toyunuzda Filip Kirkorov oxusun. Bəli. Nə vaxtı toyunuz üzr istəyirəm? Toyumuz. Anası nə isə bilmir deyəsən. Aha, gəlin fikirləşək. Bax, indi bugün... 13 ildən sonra. İndi siz neçə yaşınız var? 12. 13, 25 yaşında toy olacaq. Madam ki, belə əminsiz tarix falan, oğlan evində toydu, qız evinin xəbəri yoxdur deyəsən hələ. Nə vaxtı, deməli, 13 ildən sonra, 26 nə? 26 noyabr. Deməli, 13 ildən sonra... Əziz təmaşaçılarımız, noyabrın 26-sında toy var. Hürmətli Filip Kirkorov. Onu dəvət eləmək qaldı, əsas məsələ. Filip Kirkorova müraciət edirik. Hürmətli Filip Kirkorov, sizi mənim toyuma dəvət eləyirəm. 13 ildən sonra 26 noyabr. Çox maraqlı ifalar sizə.